Həlliyi həll edin. 5 böl x çıx 1 bərabərdir. 3 böl x üstə gəl 3. 2 şərt qoyulub. X mənfi 3 və müsbət 1 ola bilməz. Çünki x mənfi 3 olsa, məxrəc 0 olduğundan bu ifadə mənasız olar. X müsbət 1 olsa, məxrəc 0 olduğunda bu ifadə mənasız olar. Gəlin görək nə edə bilərik? Gəlin yenidən burada yazaq ki, həll etməyə yer olsun. 5 böl x çıx 1 bərabərdir. 3 böl x üstə gəl 3. Həll edərkən bu şərtləri nəzərdə saxlayacağıq. X-lərin məxrəcdə olması yaxşı deyil. Gəlin görək onları məxrəcdən çıxarda bilirikmi? X üstə gəl 3-ü məxrəcdən çıxartmaq üçün gəlin tənliyin hər iki tərəfini x üstə gəl 3-ə vuraq. Bir tərəfə nə ediriksə, o biri tərəfə də etməliyik. Eyni ilə x çıx 1-i məxrəcdən çıxartmaq üçün tənliyin hər iki tərəfini x çıx 1-ə vuraq. Hər iki tərəfi x çıx 1-ə vuranda bu ikisi ixtisar olunur. Hər iki tərəfi x üstə gəl 3-ə vuranda da bu ikisi ixtisar olunur. Yerdə 5 vur x üstə gəl 3 bərabərdir. 3 vur x çıx 1 qalır. Sadəcə tənliyin hər iki tərəfini məxrəclər olan x üstə gəl 3 və x çıx 1-ə vurduq. Çarpaz vurma anlayışı buradan gəlir. Belə etdikdə sanki 5-i x üstə gəl 3-ə vururuq və 3 x çıx 1-ə bərabər edirik. Bu çarpaz vurma tənliyin hər iki tərəfində hər iki məxrəcə vurmaqdan gəlir. Bu oldu sadə xətti tənlik. Mötərzənin içinə vurub sonra x-ları bir tərəfə toplayıb həll edə bilərik. 5 vur x üstə gəl 3-də 5-i mötərzənin içinə vuranda bu 5x üstə gəl 15 olur. Bu da 3x çıx 3-ə bərabərdir. 3-ü mötərzənin içinə vuranda belə olur. Gəlin x-ləri sol tərəfə yığaq. 3x-i hər iki tərəfdən çıxaq. Olur 2x üstə gəl 15 bərabərdir. Bunlar ixtisar olunur. Bərabərdir mənfi 3. İndi də hər iki tərəfdən 15 çıxaq. Olur 2x bərabərdir mənfi 3 çıx 15 bərabərdir 18. İndi tənliyin hər iki tərəfini 2-yə bölək. Olur x bərabərdir mənfi 18 böl 2. Bu da bərabərdir mənfi 9. X bərabərdir mənfi 9 və x bunlardan birinə bərabər deyil. Əks halda ifadələr mənasız olardı. İndi gəlin yoxlayaq. Görək x bərabərdir 9 bu tənliyi ödəyirmi? 5 böl mənfi 9 çıx 1 bərabərdir mənfi 9 çıx 1 mənfi 10 edir. Deməli bu bərabərdir 5 böl mənfi 10. Bu da bərabərdir mənfi 2-də 1. Tənliyin sol tərəfində x-i 9 ilə əvəzlədik. Görək tənliyin sağ tərəfində x-i mənfi 9 ilə əvəzləyəndə nə olur? 3 böl mənfi 9 üstə gəl 3 bərabərdir 3 böl mənfi 6. Bu da bərabərdir mənfi 2-də 1. Deməli, x mənfi 9 olanda tənliyin sol tərəfi sağ tərəfinə bərabər olur. Bunu yazmaqlarına ehtiyac da yoxdur. Çünki bu tənliyi yalnız x-i mənfi 9 qiyməti ödəyir. X-i yalnız mənfi 9 ilə əvəz edəndə tənlik doğru olur.